Səhər proqramının çəkiliş qrupu bu dəfə yolunu dünyada ən qədim insan məskənlərindən biri olan Qobustana salıb. Məqsədimiz sizə açıq səma altındakı muzeydə yerləşən qayaüstü rəsimlər və qaval daşı haqqında məlumat verməkdir. Qobustan əsasən üç dağın, Böyükdaş, Kiçikdaş və Cingirdağın yerləşdiyi böyük bir ərazini əhatə edir. Arxeoloji qazıntılar nəticəsində 750 qaya üzərində döymə, qazma, sürtmə üsulları ilə 10 min illərlə yaşı olan insan və heyvan qayaüstü təsviri 20 qaya altı sığınacaq aşkarlanıb. Qobustan qoruğu nə az nə çox paytaxtdan 56 km məsafədə, dəniz səviyyəsindən isə 180 metr yüksəklikdə yerləşir. Xatırladaq ki, dəniz ilə qoruq arasındakı məsafə 5 kilometrdir. Bura çox gözəl, olduqca maraqlıdır. Bu məkandan insan enerji alır. Sizin insanlar da çox qonaqpərvərdir. Ölkənizdə olduğuma çox sevindim. Ailəm, özüm, Qobustan haqqında maraqlı məlumatlar əldə etdik. Bakıda gəzintimiz davam edir. Biz ailəmizlə gəlmişik bura. Bakıda bir çox tarixi məkanlara baş çəkdik və şəxsiyyətləri ziyarət etdik. Qoruqsa çox maraqlıdır. Azərbaycanda hansı mədəniyyətin mövcud olduğu, hansı tarixə məlum olduğu bunu yenə də Qobustan özündə əks etdirir. Qobustan qoruğuna yerli və xarici turistlərlə birlikdə 2018-ci ildəki turistlərin sayı 120 mini keçmişdir. Bu da çox böyük bir göstəricidir və bunun təxminən 50 min turist xarici vətəndaşların hesabına düşür. Əziz tezdən oyananlar, xatırladaq ki, mart ayının 20-si, 21-i və 22-si qoruq ərazisində Bahar Bayramının gəlişi ilə əlaqədar möhtəşəm konsert proqramı keçiriləcək. Hamınızı bayram şənliklərində iştirakə dəvət edirik.